Xəzər xəbəri izləyirsiniz. 61 rayonda taxıl biçini hələ də davam edir. Ümumilikdə isə bugünə kimi taxıl sahələrinin 49, arpa sahələrinin isə 75%-ində iş başa çatıb. Hazırda əsas biçim prosesi buğda sahələrində aparılır. 6 rayonda Ağdam, Ağcabədi, Bərdə, Saatlı, Sabirabad və Samuxda buğdanın orta məhsuldarlığı 40-50 sentner təşkil edir. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar Hüseynov bildirib ki, bu il fermerlər biçim başa çatmış sahələrdə yay şumu etməyə və təkrar qarğıdalı əkini aparmağa daha çox üstünlük verirlər. Bugünə də 87.327 hektar sahədə yay şumu aparılıb. 46 rayon üzrə 5.300 hektar sahədə təkrar qarğıdalı əkini həyata keçirilib. Ən çox yay şumu Neftçala, Kürdəmir, Şəki rayonlarında aparılıb. Orta məhsullarlıq 29 sentnerin üzərindədir. Təbii ki, ötən ilin müvafiq dövrünün göstəricisindən aşağı göstəricidir, amma bu müqayisə biraz qüsurlu müqayisədir. Çünki bu il hava şəraitinə əlaqədar olaraq taxıl biçini keçən ilə nisbətən təxminən 2 həftə gec başlayıbdı və faktiki olaraq biz 10 gün sonra əldə olunacaq nəticə ilə ötən ilin müvafiq göstəricisi müqayisə etdikdə artıq geridə yaxud irəli olduğumuzu söyləyə bilərik. Keçən il bu vaxtı artıq respublika üzrə taxıl sahələrinin 70%-ində biçim başa çatmışdı. Bu il isə bu 49%-dir. Hazırda hava şəraiti artıq kütləvi biçin aparmağa imkan verir.